Bütün beynəlxalq müşahidəçilərin hamısı seçkin demokratik olduğunu dediyi halda bu qabaqdan hazırlanmış qərəzli məruzəni qoyub cibinə gəlib burada bir nağıl danışır. Ermənilərin sifarişi yerinə yetirir. Ermənistanda prezident seçkinə gəlir, sifarişən oldu. Sən oldu. Amma burada seçki olub. Bütün beynəlxalq təşkilatlar bunu alqışlayır. Bu gəlib burada nağıl danışır. Pulla, kimisə polis gəlib burada.